Hesab edirəm ki, ATƏT bir müteber beynəlxalq təşkilat kimi öz rolunu oynaya bilər və bu yaxınlarda qeyd etdiyim kimi ATƏT-in fəaliyyətdə olan sədri ilə görüşlər əsnasında mən bildirmişdim ki, vətəndaş cəmiyyətinin nümayəndələri, media nümayəndələri, digər ictimai rəyə nüfuz, yəni təsir edə bilən şəxslər ATƏT-in fəaliyyəti çərçivəsində, yəni ki, bu format çərçivəsində görüşlər keçirə bilərlər ki, Ermənistan-Azərbaycan əlaqələri normallaşsın. İndi gündəlikdə duran məsələ budur. Dağlı Qarabağ münaqişəsi həll olunub. İndi məsələ Ermənistan-Azərbaycan münasibətlərinin normallaşmasıdır. Və istənilən beynəlxalq təşkilat bu sahədə öz tövbəsini verə bilən təşkilat əlbəttə ki, qəbul ediləndir.